Avropa çempionatında uğurla çıxış etmiş gənc sərbəst güləşçilərimiz vətənə qayıdıb. Bahadırlarımız üçün Heydər Əliyev Beynəlxalq Aeroportunda təntənəli qarşılanma mərasimi təşkil olunub. Komandamızın böyük məşqçisi Rövşən Hacıyev yetirmələrinin çıxışından razıdır. Bununla belə bəzi çatışmazlıqların aradan qaldırılmasına ehtiyac var. 2 qızıl, 1 gümüş, 1 bürünc medalımız oldu. Medallarımızın ayarı çox ola bilərdi. Müəyyən səbəblər, müəyyən səhvlərimiz, müəyyən uşaqlarımızda olan səhvlər, onlar öz sözlərini dedilər. İndi inşallah dünya çempionatına belə deyək də, bu bizim üçün bir dərs oldu. İnşallah ki, dünya çempionatına çox ciddi, çox səhvlərimizin üstündə işləyib. Allahın köməklə yaxşı hazırlaşacaq. Qitə miqyaslı yarışda fəxri kürsünün birinci pilləsinə qalxmış Turan Bayramovun növbəti hədəfi dünya çempionatında mükafat qazanmaqdır. Olimpiya çempionu Toğrul Əskərovla eyni çəki dərəcəsində olması isə məsuliyyəti 1-2 artırır. Döyüşkənlik lazımdır, vuruşmaq lazımdır. Yəni ki, mən yeni etmələrdə olanda heç vaxt gözüm qaşım dağılmırdı, amma gənclərdə bütün hər yerim yara xora içindədir. Bu da onun nümunəsidir ki, vuruşu ancaq çempion ola bildim, amma yeni etmələrdə 4 dəqiqə ərzində hər şey qutarır, amma 6 dəqiqə vuruşmaq lazım olur gənclərdə. Ona görə də çox çətin sıvat qara keçdim, çox. Finaldakı rəqibim güclü olmasına baxmayaraq, ancaq vuruşqanlıqla, məşqlərimizin sayəsində gəlib çempion oldum. Qeyd edək ki, sərbəst güləş yığmamız Avropa çempionatını 3-cü yerdə başa vurub. 115 xal toplayan millimizi 2-ci yerdəki Moldovadan cəmi 1 xal ayırıb. Rusiya isə 205 xalla komanda hesabında Avropa çempionu olub.